Değerli hemkarımız Fazil Mustafa'ya karşı hayata geçirilen bu hücum kabul edilmeyen bir reallıqdır ve bu bir mana olarak bir terör aktı kimi kıymetlendirebilirik. Bu hem de bir şəxs timsalında veya bir millet vekiline olan mesele değil, karşı olan bir suiqəst planı değil. Bu hem de dövlətçiliyə, bayrağımıza karşı atılmış daş kimi qəbulləməliyik bunu. Son zamanlarda dünyada ve regionda baş veren hadiseler, Azerbaycanımızın günden güne gücünün, qüdrətinin dünyada artması bir çox oyuncuları narahat edir. Ve bunun karşılığında son günlerde, artık son bir ay içerisinde evveller hiç rastlaşmadığımız bir neçə dəfə silahlı hücumların olması aslında bazıları tarafından bize gözdağı vermek kimi bir cəhd kimi qiymətləndirirəm. Ama onlar da unutmamalıdırlar ki, Azerbaycan'da her bir vətəndaş, 10 milyonlu vətəndaşı olan Azerbaycan, eləcə də 50 milyondan çox olan soydaşımızın son nəfərinə qədər her bir insan ve özünü Azerbaycanlı kimi hiss edən insan son nəfərinə qədər dövlətçiliyimiz ve onun bayrağı ve onun istiqbalı üçün lazım olan mübarizəni aparacaq. O ki qaldı dövlət üçün seçilmiş insanların, hansı ki qanunvericilikdə də onların həm toxunulmazlığı, həm qorunma məsələsi öz əksini qanunvericilikdə tapıb. Əlbəttə ki belə olan vəziyyətdə aidiyyatı orqanlar, xüsusən hüquq mühafizə orqanları reallıqları incelədikdən sonra gələcəkdə lazım olan addımları yəqin ki atacaqlar. Amma o ki qaldı mənim şəxsi bildiyim məlumata görə millət vəkilinin ehtiyac olduğu zaman qanunvericiliklə silah daşımasına heç bir əngəl yoxdur.